إن <متضين> الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله اللهم صل وسلم وبارك على نبينا محمد وعلى آله وصحبه أجمعين أما بعد أزكاردشتر سيد القميتسوخشتر Allah həmd olsun ki, bizləri birləşdirdi, qovuşurdu, görüşdürdü. Bu gözəl məclisdə, xeyirli bir məclisdə Allah bu məclisləri xeyirli bərəkətli eləsin. Allah təala bütün müsəlmanlara kömək olsun. Onlara xeyrin müvəffəq eləsin. Təvhidə sünnə müvəffəq eləsin, azmışlarına hidayət versin. Həqiqətən bu gün müsəlmanların e, haqqı çağıranlara ehtiyacları var. Müsəlmanların onları doğru yola yönəldənlərə ehtiyacları var. Dua edin ki, onların sayı da çox olsun. Allah Tala alimlərimizi, elim tələbələrimizi qorusun, onları sabit eləsin. Deməli ki, gözəl qardaşlar, Əhlüsünnətin bilirsiniz, etiqad məsələləri var. O məsələlərdən biri də peyğəmbər sallallahu alayhi və sallamın səhabilərini sevməkdir. Onlara ehtiram bəsləməkdir. Çünki onlar peyğəmbərlərdən sonra ən nəfsəli insanlardır. Və hər bir müsəlman görə peyğəmbər sallallahu alayhi və sallam səhabələrin sefsin. Həm ümumilikdə, həm də bildiklərinin fərdi olaraq hər bir səhabə sevilməyə layiqdir. Çünki onlar peyğəmbər sallallahu alayhi və sallam rəisalatının haqqı ilə bizlərə çatdırıblar. Qur'anı, hədisləri haqqı ilə bizlərə çatdırıblar və onların İslam İslam yolunda xidmətləri olduqca çoxdur. Vallahi biz onların həyatını, sirasını oxuduğumuz zaman görərik ki, necə fədakâr qullar olublar. Allah və Rəsul üçün hər şey ediblər. Allah onlardan razı olsun. Və Allah Taala da öz kitabında, həmçinin peyğəmbərimiz sallallahu alayhi və sallam öz sünnəsində, hədislərdə onları təmizə çıxardı, təskik edib, onları təəlif edib. Və bu ayə, hədislərdən, bu təskikdən sonra, Allah və Rəsulunun təskikəsindən sonra hər bir müsəlmana vacib olan da onları sevməkdir. Onlara nifrət etmək olmaz, onlara boğuz etmək olmaz, onları sevmək lazımdır. Onların İslam üzrə etdiklərini oxusan görərsən ki, nə qədər bizim özümüzün naqisliklərimiz var canlarından, mallarından, her bir şeyinden keçib Allah'ın dini üçün. Bu din yaşasın deyə, Peygəmbər sallallahu alayhi ve sallam qorusunlar deyə hər şey ediblər. Belə bir qömünə sevməyək ki. Məgər bir müsəlmana yaraşar mı onlara tənəsin? Vallah yaraşmaz. Nəzə qaləmlər gətirirlər öz əqidə kitablarında. Onları sevməkdəndir, imandandır, ihsandır. Onlara nifrət etmək, bughz etmək isə küfrdür, nifaqdır, isyandır. Peygəmbər sallallahu alayhi ve sallam sahabelər ancaq sevməyə layiqdirlər. Və Allah təala kitabında onları tə'rifli, bəzən oxuyacağı, həmsə hədislərdə də varid olub onlar haqqında və sələfün sözlərini. Bunları oxuyandan sonra görəcəksiniz ki, doğurdan da onlar çox böyük bir qovum olublar. Çox böyük bir qovum olublar. Demə Allah təala kitabında buyurur ki: Həşr surəsində: "Vəllədinə təbə və uddara <laughs> vəl-iimana min qabləhim." Muhacirlərdən əvvəl Məddənədə yurtsalmış və iman gətirmiş kimsədə, yəni söhbət kimlərdən gedir? ilk hicrət edən muhacirlər həmçinin ansarlar. Bəli, söhbə sahabelərdən gəl təbii ki. Yuhibbuna man hajera ileyhim. Onlara doğru hicrət edənləri sevərlər. Vala yeciduna fi sudurihim hajata mimma utu. Və öz qəbilələrində onlara doğru onlara etdikləri yaşlıqlara görə sıxıntı keçirməzlər. Və yüthiruna ala anfusihim vəl au kana bihim khasasa və özləri ehtiyaz sahibləri olduqları bir halda özlərindən üstün tutarlar. və men yuqa şuhunnəfsī fa ulā'ikə humul muflihūn. Kim nəfsənin tamahından qorunarsa, sığınarsa, bax beləsə nicaat tapmışdır. Allah əzəmətli ayədir. Muhacir və Ənsarları tərif edən bir ayədir. Xüsusilə Ənsarları, ilk olaraq Mədinəyə hicrət edənləri, onlara doğru hicrət edənləri sevərlər. Sevərək qarşılayarlar. Və onlara etdikləri yaxşılıqlara görə onlara verdiklərini qəlblərinə sıxıntı keçirməzlər. Hədisən çox verdim. Bir az versəm o da kifayət eləyərdi. Yox, belə şey yoxdur. Və özləri ehtiyacı ola-ola mühazirlər, ensarlar ehtəsas sahibi olduqla hallı, yenə onları özlərinin üstün tutdular. Məsələn, əgər cibində 100 dinarı varsa, deyər ki, hamısı sənin və ya əksəriyyəti sənin, tək ki, sən rahat olasan. Məsəl olaraq deyirəm. Və kimlə tamahdan çığınarsa, nəfsinin tamahından qorunursa, beləsi necat tapmışdır. Xeyr tapmışdır. Ensarları tərif edən hədis ayələrdən biridir. Həmçinin mühazirlərdir. Gönüzə bibirlə bir qarşı sevgi məhəbbət bəsləyiblər. Həmçinin başqa bir ayədə Allah tə tövbə surəsində. Ve sabiqunal avvalluna minel muhacirin vel ansar. Muhacir və insanlar muhacir və ansarlardan onlar arasında ilk gətində olanlar, hamını ötüb keçənlər. Velledine tebəuhum biihsan ve onlara gözə çarə təbi olanlar radiyallahu anhum ve radiu anh. Allah onlardan razıdır. Onlar da Allahdan razıdırlar. Və olar ki, onlara çaylar axan cənnətlər hazırlayır, onlarda əbədi yaşayacaqlar. Allah onlara əbədi qalacaqları ağaclar, qızıl axan çaylarla dolu cənnətlər bəxş etmişdir, hazırlamışdır. Dalikal fəuzul azim, bu əzəmətli bir qurtuluşdur, zəfərdir. Allah təala bu ayə ilə muhacir və ensarları təriflədimi, təmizə çıxartdı mı? Deməli bizə yaraşan da onları sevmək, təmizə çıxartmaqdır. Onları qorumaq, onların izzətini qorumaqdır. Başqa bir ayədə qəllahutaala buyurur. Buyurur ki: "Və mələkum əllatunfiqu fi səbilillah və lillahi mirasu's semawati vel ard." Sən nə olub ki, Allah yolunda xərcləmirsiniz? Halbuki göylərin və yerlərin mirası Allahın əlindədir. Sonra buyurur Allahutaala: "La yastavi minkum men anfaqa min qablil fethi və qatel." Yəni sizlərdən Məkkənin fəthindən qabaq xərcləyib döyüşənlər Başqalar eyni deildir, yəsin yani aranızda. Hal bu ki, onların dərəcəsi mallarını fəhdən sonra xəcləyib döyüşənlərdən daha üstündür. O kullən və adallal husna. Lakin Allah təala hər biri üçün husnı vəd etmişdir. Allah təala burada Məkkənin fəthindən qabaq iman gətirənlərlə, Məkkənin fəthindən sonra iman gətirənləri təriflədi. Düzdür, əvvəl iman gətirənlər Allah indi xeyçliyanlar, döyüşənlərlə heç kəs bərabər ola bilməz. Onlar dərəcə baxımından Məkkənin fətnindən sonra iman gətirib, sədaqə verib, döyüşənlərdən dərəcə etibarı üstündürlər, lakin Allah Tala bu mənasda hər biri üçün xüsnəni vəd etmiş. Xüsn nədir? Yəni cənnəti vəd etmişdir. Bundan sonra kimin hünəri çatar peyğəmbər sallallahu əleyhi və səhabə haqqında pis söz danışsın? Açıq-açaq ayə qarşı çıxmış olar. Budur tərəfdən sonra bizə yaraşan da onları tərifləmək, onları sevməkdir. Həmçinin Allah Taala buyurur, bax. Allah Taala buyurur ki, Fəth surəsində: "Ləqadara <laughs> diyallahu anil mu'minina iz yubayi'unaka tahta ash-şəcərə. Fa'lam ma fi qulubihim fa'anzala as-sakinata alayhim wa ath'abahum fathan qariiba." Möminlər Hüdeybiyədə ağac altında sənə bəyət edərkən Allah onlardan razı oldu. Hudeybiya'da beyət edən sahabelər oldu. 1400-dən sonra sahaba beyət etdi. Deyir Allahdir onlardan razı oldu. Və Allah onların qəlbində olanları bildi. Qəlbində olan nə? İtaət, Allahə birasını taət etdirdilər, sevmək, əzəmətləndirmək, iman. Allah onları bildi. Onun qəlbində, onların qəlbində olanları bildi. Və həmçinin onlara səkinət nazil etdi, rahatlıq nazil etdi və onları yaxın bir yaxın bir zəfərlə müjdələdi. Çünki Hudeybiya-da bilirsən, sıxıntı oldu. Ümri də bilmədilər. Lakin Allah onların müjdə, yaxın bir zəfər də müjdələdi. Allah demə onlar dan razı olduğunu bildirir. Bundan sonra kimsə onları tən edə bilər? Hüdeybiya-da kimlər var idi? Böy səhabələr. O böy səhabələr bu gün tə, tən edən tayfalar var. Deyil ki, ayə müxalifsən. Artıq Allah onlardan razıdır. Allah onlardan razı qalandan sonra heç kəsin hünəri çatmaz onlara tən etsin, onları aşağılasın. Həmçinin Peyğəmbərimiz sallallahu əleyhi və səhəbə hədisdə Buxarımsa ki, hədisdə. Bu sadəl xudin hadisidir. Allahın Rasulu buyurur ki: Mənim səhabələrimi söyməyin. Sizlərdən kimsə Uhud dağı boyu sədəqə versə də belə onların yarım ovuc, bir ovuc və yarım ovuc sədəqəsinə çata bilməz. Düzdürmü? Yarım ovuc sədəqəsinə belə çata bilməz. Uhud dağı boyunda qızıldan sədəqə versələr də belə deyir yarım ovuc və bir ovuc sədəqələrinə çata bilməz. Çünki onda ən xeyirli toplumdur. Ayşə namızın yanına bir nəfər gəlir, deyir ki, bəzi insanlar Peyğəmbər sallallahu əleyhi və səhab haqqında danışırlar, pis danışırlar, tən edirlər. Hətta Əbu Bəkir və Ömər haqqında da. Deyir ki, bunu necə təəccüblənirsiniz? O səhabələrin deyir, əməlləri kəsildi, lakin Allah istədi ki, onların savabları kəsilməsin. Yəni sən danışmağınla heç nə edə bilməyirsən. Hə, nə olsun? Danışıb özü yükləyəcəksən bə el aməlləri kəsib o səhabiyan lakin Allah istədi sevdi ki onların səbabları kəsmə. Gör nə bədbəx tayfadır. Sənin əlinlə Allah onları ucaldır. Səni alçaldır amma onların dərəcəsini qaldırır, ucaldır və bunda səhab qazanırlar. Çox bədbəx bir tayfadır. Onlara tənhedən tayfalar, xüsusən o rafizlər və həmin o zaman ki xəvaricilər. Hətta indin özündə bəzə var ki, o səhabələrdən bəzilərini tən edirlər. Onlarda da xəvaricilik var, özlərinin üstün nisbət təsərlərdi, lakin həqiqətən xəvaricilərdir tərəfiz edirlər. Muaviyəyə Amr ibn Asa nəyinə abumuz el-əşər əl ya əliyə tən edənlər va sizlər deyir döyüşünz o vaxt bilirsiniz məlum fitnələrə görə. Tən edənlər var. Deyir ki, siz bədbəxt azğın tayfalarsınız. İmam Əhməd öz müstədinə gətirir ibn Ömərin. Sözünü ibn Ömər buyurur ki, Peyğəmbər sallallahu əleyhi və səmm əshabını söyməyin. Onların peyğəmbərin yanında 1 saat keçirdikləri vaxt sizin 40 illik ibadətinizdən xeyirlidir. 1 saat peyğəmbər sallallahu əleyhi və səlləmdə olublar, itaat ediblər, onunla cihad ediblər. Onu dinləyiblər, ondan din öyrəniblər. O 1 saat keçiklər o qızıl vaxt var. Deyirsən 40 illiyini, 40 illik ibadətinizdən xeyirlidir. Kimlərə tən edirsiz? Ənə Məsud radiyallahu anhu buyurur ki, elə İmam Əhmədin müssədində keçirir. Deyir ki, Allah Tala qullarının qəlbinə baxdı və gördü ki, Məhəmmədin qəlbi qulları arasında ən xeyirli qəbddir və onu özü üçün seçdi. Və risalətin çatdırılması üçün ona peyğəmbərlik verdi, onları insanlara göndərdi. Onu insanlara göndərdi. Sonra yenə qullarının qəlbinə baxdı və gördü ki, onun əhsabı ən xeyirli qəlb sahibləridir və onunla döyüşən, onun dini üçün döyüşən onun vəzirləridir. Allah Tala seçdiyi bir qulları peyğəmbəri üçün Orij salatı çatdırmaq üçün seçdiyi bir qulları sevmək hər kəsin borcudur. Onlara tən etmək olmaz. Küfrdür, isyandır, təqiyandır. Budur insanları sevmək hər kəsə vacibdir. Bir hadisdə Peyğəmbər sallallahu alayhi və sallam buyurur, Buhari və Müslim keçən hadisdə: Ənsar ancaq möminlər sevər, onlara da ancaq münafıqlər nifrət edər. Kim onları sevərsə Allah onları sevinmişdir, kim onlara nifrət boz edərsə Allah onlara boz etmişdir əbu zürr al-razi an rəziyallahu anhu rahimehullah böyük sələflərdən olub hədis əhli imamlardan olub deyir ki görsən ki bir kişi peyğəmbər sallallahu alayhi və sallam əsabından kiməsə tən edir onu naqisləşdirir deyir bilik ozundıxdır çünki Allah rəsul bizim yanımızda haqqdır kitab qur'an bizim yanımızda haqqdır və bu kitabı və sünnələri Peyğəmbərin əhsabı bizə çatdırmışdır. Kitab və sünnə kim çatdırır? Peyğəmbər sallallahu əleyhi və səlləm səhabələri. Və deyir onlar bizim şahidlərimizə, Quran usulundan şahidləridir. Onlar bizim şahidlərimizə tən etmək istəyirlər. Onları ləkələmək istəyirlər, kitab və sünnəni iptal etmək üçün, batil etmək üçün. Və deyir belələridir ləkələnməyə, tən olunmaya daha çox layiqdirlər o tən edənlər. Çünki onlar zındıqdılar gör əhlüsünnət necə fikir verir bu məsələyə? Peyğəmbər sallallahu əleyhi və səlləm əsabına qarşı danışanlara onlar tən edəndə zındıq belə adlandırıblar. Çünki onlar tən etmək ilə birbaşa peyğəmbərə tən edirlər. Allahın kitabına və hədisə tən edir. Əgər onlar xain olsaydılar, deməli bu kitab və sünnə ilə haqq-ı ilə çatdırmıyor. Deməli onların ən məqsədi nədir? Elə kitab və sünnəyə tən eləməkdir. Yahya ibn Me'in rahimehullah deyir ki Təlid ibn Süleyman Əl-Muharib el-Kufə haqqında deyir ki, Yahya ibn Me'in də böyük imamlardan hədis əhlindəndir. İmam Buxari İmam Əhmədin zamanında yaşayıb. Bu şəxs haqqında deyir ki, deyir o təzcəbdir, yalançıdır. Deyir Osmana tən eləyərdir, onu söyərdi. Və kim ki Osmana Talhaya və hər hansı bir sahabəyədir tən eləyərsə, deyir o dəccaldır. Ondan hədis götürülməz. Beləsinə Allahın mələkləri o insanların lənəti olsun. Həmişə hadisdə gəlir Peyğəmbər sallallahu alayhi və sallam buyurur ki: Kim mənim əsahabımı söyərsə, ona Allahın, mələklərin və insanların lənəti olsun. Deməli Peyğəmbər sallallahu alayhi və səhabə tanədəm vallahi necə tapa bilməz, xeyir əldə eləyə bilməz. Zındıqdır, bidəhtçidir, beləsi tən olmaq layiqdir, beləsi ləkələnməyə layiqdir, beləsini uzaqdırmaq lazımdır. Onların göstərdiyi fədakarlığı heç kəs eləmir. Vallahi eləmir. Canlarından, mallarından, <coughs> hər bir şeydən keçiblər. Quran və sünnədə onların tərifi ilə doludur. Yüzlərlə belə ayələr var. O yerdəki ey iman gətirənlər deyilikdə zaman birinci kimlərə xitab olunur? Sahabələrə, o zaman yaşayan kimlər olub. Sahabələr. İlk tərəflər gələndə möminlər haqqında birinci onlara aittir. Sonra ümumi olaraq digər müsəlmanlara. Va kəsdir ki, iman gətirənlər, hicrət edənlər, malları ilə Allah yolunda döyüşəllər malları ilə, qanları ilə nəfsən Allah yolunda vuruşarlar. Onlar dərəcə baxımından ən üstün olanlardır. İlk olaraq kimlərə aittir bu? Təbi ki, sahabelərə aittir. O kəsə ki, iman gətirər, hicrət edər, Allah yolunda vuruşar, sığınacaq verər, yardım eləyər, bilələri həqiqi möminlərdir. Kimin haqqındadır? Sahabelər haqqındadır. Sonra ümumilik olaraq digər müsəlmanlara da şamil omdur. Belə olduğu halda bizə yaraşan onlar sevməkdir. Hər şeydən keçiblər. Hər bir şeyində bu gün insanlar 5 məhdudundan keçə bilmir. Ayə Allah yolunda canından keçə bilmir. Bir fədakarlıq eləyə bilmir. Görsən nə qədər ibadətlərdən geri qalanlar var. İşinə görə, dünyasına görə. Ə e, bir də işdən çıxarddılar, nə deyirlər? Saqqal saxlama sakla, ki deyirlər Vahabidir. İşdən çıxarddılar. Nə bilərəm, falan şey deyirlər. Şalvarı qısaltma ki deyirlər. Qonmu qonşu nə deyir? Toylara, yaslara gedir demir, toy yasa getməy olmaz. Lakin şərlə çərçivəsindən qarağa çıxıblar gedir ax xətinə dəyər birdən qohum da nə deyər. Görür nədən keçəb. Hələ haramlardan belə keçmir. E, sahabə canından keçir, malımdan keçir, hər bir şeyindən keçir. Peyğəmbər sallallahu alayhi və sallam ayağının bir tikanın batmaması ilə razı olmuyurdular. Onlardan biri Zeyd ibn Dəsinnə rahimehullah, radiyallahu anhu. Deməli Allah Rəsulə Uhudun Uhud döyüşündən sonra bəzi sahabelərini kəşfiyyata göndərir. Bu yəni bir hərbi bir strategiyadır. Yəni kafirlərin şahanlı bilmək üçün Huddan sonra birsən. Yəni döyüş oldu Huddan sonra məlum olub. Allah rəzzu keşfət göndərir. Çünki bu lazımdır. Hələ ki hərb var. Kafirlərlə döyüş var. On nəfər səhabəni göndərir. Onlardan ikisi əsir düşür. Digərləri şəhid olur. Və əsir düşənləri də xainlə, xəyanətlə götürürlər ha. Dirlər bir zətiməyi heçnə etməyəcək, öldürməyəcək. N-in. Əhadəllər yəni mühasirəyə alılır, döyüşürlər. Səkkizi şəhid olur, ikisi əsir düşür. Onlardan biri də Zeyd ibn Deffen rahimehullah olur. Radiyallahu. Abu Sufyan deyir ki, onu Cərdə Məkkənin qırağına, çünki Məkkədə öldürmək onlar özlərinə ayıb bilərdilər. Hörmət Cərdə Məkkə. Hətta müşriklərə görə Məkkə nə idi? Hörmətli bir idi. Lakin onlar başa düşmədilər ki, möminin qanı Allah qatında o Məkkə digərindən də üstündür. İndi öz aləmində bunlar da Məkkənə əzəmətəndirirlər. Kəbəni kənara çıxardılar ki, gedib kənarda edam yerində öldürsünlər. Bədirdə ölmüşlərinin qisasını almaq üçün. Yəni əsir alanlar bunları məhkəllərə satdı, qureyşə satdılar. Ya buna alanlardan biri də öz atasının babasının qisasını almaq istədi Bədırdi. Ya Busfeyan yaxınlaşdı deyir ki, ey Zeyd, sənə Allahan veririm. İndi istərdimisən sən burada olasan? İndi istərdimisən sən evində əhline yanında olasan? Məhəmməd də sənin yerə burada olsun, boynu vurulsun. Deyir ki, Allah edir, mən heç evimdə öz əhlimdə ola ola Və Peyğəmbər sallallahu alayhi və sallam da öz indiki məkanında, indi hardadır? Məddəndə. Orda ola ola onun ayağına tiqan batmasını belə istəmirəm. Hətta evimdə olum rahat bir şəkildə. O da öz evində, öz əhlində, öz yerində olsun, ayağına tiqan batmasını belə istəmirəm. Görünür sevir, necə sevirdi. Allah rəsulun əzəmətləndirərdi. Ayağına tiqan batmasa belə razı olmazdılar. Muazibini cəbəl hər şeydən keçdi. Tarixini bilirsiniz bən sahəbələrin. İman gətirdi. Anası ondan öz yardımını kəsdil, çünki anası Məkkəlilər səs ən varlı qadınlardan biri idi. Ən hörmətli qadınlardan biri idi. Oğlu da ən gözəl, ən varlı cəvanlardan biri idi. Ətir vuranda küçəni o başından, deyirdilər ki, Musab gəlir ətrin iyisindən. Ən bahalı ətlərdən istifadə edirdi. İman gətirdə anası yardımını kəsdil. Dedi ki, Məhəmmədi tərk elə yenə əvvəlki kimi sənə baxaram, deyir, yox istəmirəm. İslamın ilk səfiri oldu. Getdi Mədinəyə. Allah Resulullah sallallahu əleyhi və səlləm <laughs> hizard etməmişdən qabaq Musab Musabı göndərilmədi. Nə qədər böyük kişilər İslamı qəbilə İslamı qabiliyyətli Ənsarlardan, Mədnənlərdən. İlk səfir idi. Uhud döyüşündə şəhid olur. Kəfənlənmək bir şey tapmırdılar. Bir də nə elə köhnə bir libası ilə getdi. Lakin qiyamətdə onun Allah qatında olan mükafatlarını görsən, deyirsən ki, vallahi keş elə mən də Musab kimi ölərdim. Var dövlətin tərk edib keçir. Bu gün nə qədər insanlar 5 manatından keçə bilmir. Allah üçün nəsə xahiş etmək istəmir. Allah üçün din üçün nəsə əltməyə çalış, can atmır. Nəfsim, nəfsim deyir, elə yığmaqla məşğuldur. Sahəb er-Rumi radiyallahu anhu Məkkəyə gəlir yaşamağa çox kasıb birisə olur İslamdan qabaq. Lakin sonra Məkkədə varlanır. Hicrat vaxtı budur hecət etmək istəyir. Məkkəlilər qoymur. Deyir, hara gedirsən? Tən bizim yanımıza gəldin. Burda varlandın bizim hesabımıza. İndi bütün mal-dövlət götürüb getmək istəyirsən? Hə? Deyir, hamısını sizə verərəm. İzin verin çıxıb gedim. Deyir, ver, çıx git. Hər şeyini qoyub gedir. Hər şeyini. Nə qədər belə səhabələr var. Hər şeyindən keçdi. Döyüş vaxtı olanda, nəyə çəkəcəz olanda, nə gərçəbədir ki, aldınsa hamısı sənin üçün. Abbasə bütün mal-dövlətin verir. Və sözünə sadiqdir. Özümü Allah və Rəsulunu saxlamışam. Əbəsse gəlir malın hamısını verir, yarısını verir. Digəyi-gəyi Allahın rasulu ən gözəl xırma bağlarımdır. Bunu sənin yolunda həsr etmək istəyirəm. Bu gün bunu elə nə qədə məsəlman var. Təbii ki, ümmətdə xeyir var edənlər var, amma deyirik ki, onlar qədər heç kəs ola bilməz ki, onlara çata bilməz heç kəs. Ən şərəfli qövmdür, ən üstün bir qövmdür. Onları təbii ki, tənitmək olmaz. Ohud dağı boyunda sədaqə versəniz belə vallahi onların bir oğlu sədaqəhsən çata bilməz. Qızıldan sədaqə versəniz fada bilməz. Və bir-birinə qarşı mərhəmətli, şəfqətli olublar və biz onların həyatından hər bir şeyə dəmir atmalıyıq. Onların ibadətindən, onların cihadından, Allah yolunda itaatindən, Allah yolunu xərcləməklərindən və bir-birinə qarşı mərhəmətli, şəfqətli olmaqlarından belə Allah belə onları belə tərif edir, mədh edir. "Nəcis Muhammed Allahın rəsuludur. Onun yanında olanlar bir-birinə qarşı rəhmli, mərhəmətli, kəfirlərə qarşı şiddətlidir." Həbu gün nə qədər müsəlmanlar var, görürsən, bir-birinə yola getmir. Bir-birə tən edir, bir-birinə küsür, dünyaya görə, nəyisə görə bir-birinə əziyyət verirlər, hətta bir-birinə öldürürlər belə. Bax, səhabələrin həyatından ibret al. Gör necə mehriban, gör necə bir-birə qarşı şəfqətli, mərhəmətli olub. Bizə yaraşan da belə olmalı. Özümüzü əhli sünnət deyiriksə, səhabələrin yolunu tutub gediriksə, biz hər bir şeydə onların yolunu getməliyik. Hətta əxlaq, hətta ədəb məsələlərində belə. Tək əqidə ilə işcəlmür təvhidin nəzər bir bibilən qarşı sevimli olub varsa, seviləsə biz də o cürnə olmalıyıq. Beləcə qısa bir fayda istədim ki, sahabelərin cəhənin haqqında danışaq. Bir də xatırlatma olsun bizlər üçün. Və onlara dediyim kimi tən etmək olmaz kim onlara tən edirsə, vallahi itirir, müflis insandır. Çünki onlar Allahın dostları, övlialarıdır. Və kim ki Allahın dostları ilə övliaları düşmənçə eləyərsə, Allahla hərb etmiş, hərb elan etmiş olar. Allahla hərb elan edən necat tapar? Cəfərə qazan, vallahi uzumuş bir insandır. Heç kəs Allah'a qarşı çıxa bilməz. Sən Allah'a qələbə çala bilməzsən. Allahın övlərinə tənkit etmək Allah hər belə etməkdir. Allah bizi belə insanlardan qorusun. Və Allah təala belələrini, yəni özü bildiyi kimi eləsin. Kim hidayətə layiq hidayət versin. Mayiq olmayanları da Allah təala özü bildiyi kimi eləsin. Çünki o cür insanlara tənkit etmək rusvayçılıq, zəllilikdir. Heç bir şey əldə edə bilməyəcəklər. Bütün sahabelərə el fərdi olsun istəyir, ümumən olsun, onları sevmək vacibdir. Onlara qarşı insan gərtdiyini qorusun. Artıq əsir danışmaqdan qorusun və kimis ki, onlara tən edərsə, hətta birinə belə tən eləyərsə, deyir ki, bir də təhlisən. Bir də təhlisən. Onları tən etmək olmaz. Aralarındakı ixtilaflara görə sənin danışmaq hüququn var. Bəzən fitnəyə düşür, deyir ixtilaf oldu, belə elə düzələmədi, o belə elədi. Belə tən elməyə başlayır ki, səhv edirsən. Olmaz tən elməyə. Onlar arasında onun ixtilafları sənin adət yoxdur. Onlar xeyirli bir ümmət olub, bir tayfa olub keçib gediblər. Onlar Allahın dini üçün, yerəgən ixtilaflar da din üçün olub, nəfsə görə eləmiyiblər. Sizlər nəfsə görəsiniz, xilafətə görənəm, nəyəsə görə, lakin onlar din üçün ediblər. Lakin bu ondan da qardaşlıqdan uzaq etməyə, yenə bir-birlərini seviblərl, elhamdülillah. Və bunu üzərində də dünyanı dəyişiblər. Allah hamsından razı olsun. Allah Tala bizləri onların yolundan sapdırmasın. Onların yolu həqiqi yoldur, haqq yoldur. Dini onlar necə başa düşüblərsə, biz də o cür başa düşməliyik, onlardan yutub getməliyik. Allah Tala bizləri onlarla bir yerdə cənnətdə sakin eləsin, məhşər meydanında onların yanında eləsin, onların yanında həş olanda nicit tapmışdır. Onlardan uzaq düşənlərsə bədbəxt olsun. Allah Tala bizi xoşbəxt olan qullardan etsin. Subhanak Allahumma bihamdik, əşhədu an la ilaha illa entə, əstəğfirukə və töbə.